Ötən günlərdə vəfat edən Azərbaycanlı pəhləvan Fariz Babayev keçmiş ANS TV-nin aparıcısı, ailə qurub Türkiyədə yaşayan Gülnarə Məmmədovanın qohumu imiş. Ürəyində yaranan narahatlıq səbəbiylə dünyasını dəyişən idmançı onun əmsi oğludur. Qeyd edək ki, Babayev Fariz Behdullaoğlu ağır atletika idman növü ilə məşğul imiş. O, eyni zamanda Sabirabad rayonu Həşimxanlı kənd mədəniyyət evinin direktoru olub.